Elə bax bu vəziyyətdə də axıra qədər görüş gərgin mübarizə şəraitində davam etdi. Ruslan Qasımov, Neftçi İdman Sağlamlıq Mərkəzi və Namiq Hüseynov, Rabitəçi Boks Klubu. Bu idmançılar da ringə dəvət olunurlar, artıq onlar mübarizəyə hazırdırlar. Ruslan Qasımov qırmızı, Namiq Hüseynov isə göy geyimdə döyüşür. Bu idmançılar da 57 kilogram çəki dərəcəsində ikinci finalçını müəyyənləşdirəcəklər. Bundan sonra isə ringə milli komandanın üzvü Ramal Amanov və Famil Süleymanov dəvət olunacaqlar. Ramal Amanov dünya birin çempionatının gümüş mükafatçısıdır. Artıq qətiyyətlə deyə bilərik ki, 60 kilogram çəki dərəcəsində də Ramal Amanovla Famil Süleymanovun görüşünü sizə təqdim edə biləcək. Birinci raundda Ruslan Qasımov hələlik daha üstün görünür, amma Namiq Hüseynov da çox diqqətlə müdafiə olunur, rəqibinin zərbələrindən yayına bilir. Hələ ki, idmançılar mövqe üstünlüyü uğrunda mübarizə aparırlar, belə demək olar indi. Ruslan Qasımov yenidən hücuma keçir, amma klinç vəziyyəti yaranmışdı. Hakim görüşü dayandırır və bildirir ki, Ruslan Qasımov qaydanı pozmuşdu. Yenidən Neftçi İdman Sağlamlıq Mərkəzinin boksçusu hücumdadır. Bir qədər əvvəl qeyd etdiyim kimi, bu kollektivin 8 idmançısı yarı final döyüşündə iştirak edir. Amma bu göstəriciyə görə rabitəçi boks klubuna heç kim çata bilməyib. Təşkilatın 18 boksçusu yarı finalda döyüşür. Onlardan üçü artıq finaldadır. Ceyhun Əbiyev, Rəhim Nəcəfov və İsmət Eynullayev. Bu idmançılar Azərbaycan çempionatı uğrunda həll edici döyüşdə də iştirak edəcəklər. Neftçi İdman Sağlamlıq Mərkəzindən isə hələlik bir idmançı finala vəsiqə qazanıb, Kamil Atayev. Birinci raund başa çatdı, siz mübarizə anlarının təkrarına baxırsınız. Ruslan Qasımov və Namiq Hüseynov. Namiq Hüseynovun məşqçiləri, xüsusilə də İlham Əlimzanovun indi çox emosional bir tərzdə öz yetirməsinə məsləhətlər verdiyinə də yəqin diqqət yetirdiniz. İlham Əlimzanov Respublikamızın tanınmış boks mütəxəssisi Şamil Əlimzanovun oğludur və öz atasının yolunu davam etdirir. O da məşqçilik yolunu seçib. Rabitəçi boks klubunda fəaliyyət göstərir və təbii ki, komandanın 18 boksçusunun yarın finala çıxmasında onun da xidmətləri böyükdür. İkinci raund başlanır və yenə də hər iki boksçu dərhal hücuma atılır. Adətən boksçular 4 raund ərzində taktiki variantlar tətbiq edirlər. 1-2 raund ərzində müəyyən qədər müdafiə olunur, qüvvəsinə qənaət edir. Sonraki 3-cü, 4-cü raundlarda isə artıq hücumlarını gücləndirirlər. Amma indi Ruslan Qasımovla Namiq Hüseynovun görüşündə biz bunun əksini müşahidə edirik. Elə ilk raundlardan hər iki idmançı yalnız hücum üslubunda döyüşməyə çalışır və sonraki raundlarda da mübarizə aparmaq lazım olduğunu qətiyyən fikirlərinə də gətirmirlər və elə döyüşün lap əvvəlindən qətiyyətlə hücuma keçirlər. Buna görə də hakim tez-tez stop, break komandaları verməyə məcbur olur. Yenidən klinç vəziyyəti yaranır. Yenə də hakim görüşü dayandırır və bu dəfə Namiq Hüseynova
İra tutur ki, rəqibinin qollarından tutaraq özünə tərəf çəkirdi. Yenə də klinç vəziyyəti. Artıq bu dəfə hakim stop komandası verir. Stop komandasından sonra isə idmançılar döyüşü dayandırmalıdırlar. Görüş davam etdirilir və İndi Ruslan Qasımov qətiyyətlə hücuma keçdi, qüvvətli zərbə indirdi, hakim görüşü dayandırır və Namiq Hüseynova xəbərdarlıq edir. O deməkdir ki, Ruslan Qasımova iki xal verilir. Namiq Hüseynov başını aşağı əyərək təhlükəli hücum etdiyinə görə ona xəbərdarlıq edilir. Bir qədər əvvəl də hakim bir neçə dəfə Namiq Hüseynova buna görə şifaya xəbərdarlıq etmişdi, amma indi onu cəzalandırmağı lazım bilir. Beləliklə, ikinci raundda başa çatdı. Bu raundda Namiq Hüseynov əbəs yerə qaydanı pozdu və yəqin ki, indi İlham Əlimzanovun da öz yetirməsinə ərklə bir şapalaq iliştirməsini də bununla izah etmək olar. Əlbəttə ki, bu cür qayda pozuntuları idmançının topladığı xallara öz təsirini göstərə bilər. Ümumiyyətlə, mübarizənin gedişində də lüzumsuz bir əsəbilik yarada bilər. Bir sözlə, mübarizəyə öz mənfi təsirini göstərə bilər. Ona görə də, indi məşqçilər də yəqin zərbə və müdafiə, bir-iki zərbə və müdafiə. Bax, bu amillərə diqqəti artırmaq lazımdır. Kör təbii şəkildə hücuma atılmağın da elə bir faydası yoxdur. Üçüncü round başlanır. Görə indi boksçular fasilədə məşqçilərin tövsiyələrindən nə nəticə çıxarıblar. Ruslan Qasımovun effektli zərbələrini gördük, amma Namiq Hüseynov vaxtında geriyə çəkildi və Ruslan Qasımovun hücumu yarımçıq qaldı. Tədricən Ruslan Qasımov təşəbbüsə yələnir. Doğrudur, Namiq Hüseynov heç də zəif nəzərə çarpmır. Amma onun döyüşü artıq əvvəlki birinci round olduğu kimi alınmır. Bəli, indi Ruslan Qasımovun çox qüvvətli zərbələrini gördük və bu zərbələri Namiq Hüseynov da hiss etdi. Hər belə bir zərbə, daha sonra zərbələr seriyası idmançının da öz qüvvəsinə inamını artırır və o hücuma artıq qətiyyətlə keçir və bu yolla təşəbbüsə yələnmək elə bir çətinlik törətmir və indi yenidən Ruslan Qasımovun sağ əllə düzünə orta məsafədə döyüşdə zərbəsi çox tutarlı alındı. Namiq Hüseynov kanatlara söykənərək bu hücumun ardını gözlədi, amma Ruslan Qasımov bir qədər ara verdi və bu da Namiq Hüseynovu çətinlikdən xilas etdi. Döyüş davam etdirilir, üçüncü round sona yaxınlaşır. İdmançılar klinç vəziyyətindədirlər, amma hakim gözləyir hələ ki və indi sinç vurulandan sonra Namiq Hüseynov zərbəni indirdi və Ruslan Qasımov təəccüblə rəqibinə baxdı ki, nəyə görə Namiq Hüseynov isə dərhal ondan üzr istəyərək bildirdi ki, bu bilə-bilə edilməmişdi. Bəli, olur, idmançılar bəzən sinç vurulan anda son saniyədə hücumda özlərini saxlaya bilmirlər və belə məqamlar da yaranır. Əlbəttə ki, buna görə heç kimi qınamaq olmaz. Bu düzgün olmazdı və indi də siz üçüncü raunddan fragmentlərin təkrarını gördünüz. İlham Əlimzanov isə çox ciddi cəhətlə öz yetirməsində Namiq Hüseynova tövsiyələrini, məsləhətlərini verir. Amma qətiyyətlə demək olar ki, üçüncü raundda üstünlük Ruslan Qasımovun tərəfində idi.
eğer bu cür devam etse, yani ki Neftçi masalın merkezini yetirmesi dördüncü raundu da öz xeyrinə başa vura biləcək ve bu da ona yarın final döyüşünde qələbə kazandıra bilər. Sonuncu round gedir. Doğrudur, İdman Sarayının tribunalarında bir canlanma yarandı ama azarkeşlere ile geldi ki Namiq Hüseynov kuvvetli çepeki zərbə vurub ama zərbə rəqibin çiyninə dəydi. Herhalde çok effektli hücum idi. İndi isə çok kuvvetli zərbə. Bəli, Namiq Hüseynov bir anlığa müdafiəni unuttu ve elə bu da Ruslan Qasımovun tutarlı zərbəsi üçün kifayət idi. Görüş devam ettirilir. Yəqin ki, birinci, ikinci raundlarda xatırlayırsınız. Mən qeyd etmişdim ki, hər iki idmançı, həm Qasımov, həm də Hüseynov özlərini bütünlüklə mübarizəyə, hücuma həsr edirlər və müdafiə haqqında düşünmürlər, qüvvələrinə qanaət etmirlər və bu cür döyüş üslubunu axıra qədər qoruya biləcəklərmi? Belə görünür ki, hər iki idmançı fiziki hazırlığa da çox böyük diqqət yetirib. Ona görə də bütün 4 raund ərzində eyni üslubda, eyni səviyyədə döyüşü apara bilirlər. Doğrudur. Onların yorulmadığını da iddia etmək olmaz. Amma hər halda bu o qədər də özünü büruzə vermir. Ruslan Qasımov və Namiq Hüseynov axıra qədər mübarizəni eyni tempdə aparmağa qadirdilər və indi Ruslan Qasımovun daha bir qüvvətli zərbəsi sağ əllə şəpəki zərbə və Namiq Hüseynov bir anlığa səndələdi, amma hər halda ayaq üstə özünü saxlaya bildi. Döyüş davam etdirilir. Sinc vurulur, dördüncü raund başa çatdı. Ruslan Qasımov Neftçi İdman Sağlamlıq Mərkəzi və Namiq Hüseynov Rabitəçi İdman Klubu bu görüşün dördüncü raundundan fraqmentlərin təkrarına baxırsınız. 57 kilogram çəki dərəcəsində ikinci yarın final döyüşü. Bu görüşdə qalib gələn idmançı finalda Elşən İsmayılovla qarşılaşacaq. Dördüncü raunddan fragmentlerin təkrarını görürsünüz və indi hakimlər halları hesablayırlar, protokolları təqdim edirlər və indi qalib elan olunacaq. İdman sarayının tribunalarında isə boş yerlərin sayı getdikcə azalır. Bir daha xatırladım ki, sabah yanvarın 18-də final görüşü keçiriləcək. Ruslan Qasımov qalib elan olunur. Neftçi İdman Sağlamlıq 7 kilogram çəki dərəcəsində final görüşünün iştirakçıları ringə dəvət olunurlar. Ruslan Qasımov ekranlarınızda görürsünüz. Göy geyimdə Neftçi İdman Sağlamlıq Mərkəzinin boksçusu. Onun rəqibi isə Elşən İsmayılovdur. Qırmızı geyimdə Sədərək İdman Klubunun yetirməsi. 57 kilogram çəki dərəcəsində nisbətən çox 14 boksçu mübarizə aparırdı və bu yarışda bürünç mükafatları Rabitəçi klubunun boksçusu Babək Rüstəmov, eləcə də onun komanda yoldaşı Namiq Hüseynov qazanıblar. ...57 kilogram çəki dərəcəsində Respublikamızın milli komandasının heyətində biz əsasən Şahin İmranovu görürdük, komandamızın kapitanı Avropa
çempionatının gümüş mükafatçısı, Afina Olimpiyadasının iştirakçısı ve her defa bu idmançıdan söhbət düşəndə adətən mütəxəssislər ve məşqçilər deyirlər Şahin İmranov zədələrin qurbanı oldu. Həqiqətən də həm Avropa çempionatında, həm dünya birinciliklərində, eləcə də Afina Olimpiadasında, yəqin ki onun 4-də 1 final görüşündə çıxışını yaxşı xatırlayırsınız. Qaşından aldığı zədə Şahin İmranova çempion olmağa imkan vermirdi. İndi də məşqçilər Şahin İmranovun hazırlıq səviyyəsində yaxşı bələd olduqlarına görə ringdə gənc boksçuları sınamağı qərar alıblar və finala çıxan boksçular Ruslan Qasımov, Elşən İsmailov doğrudur. Milli komandan təlim məşq planışlarına ara sıra dəvət olunurlar. Amma hələ ki milli komanda da öz yerlərini möhkəmlədə bilmirlər. Elşən İsmailov indi rəqibini kuvvetli zərbə ilə qarşıladı, amma Ruslan Qasımov da geri çəkilmək fikrində deyildi. Hücumlarını davam etdirdi və belə bir maraqlı bir vəziyyətdə Sincin vurulması əlbəttə ki tamaşaçılarda bir təəssüf doğurdu və hər halda yarış dayandırılır. Referi Azərbaycan boksunun canlı əfsanələrindən biri Rövşən Hüseynovdur. Rövşən Hüseynov da Afina Olimpiadasında Azərbaycan milli komandasının heyətində 60 kilogram çəki dərəcəsində çıxış etdi və ondan sonra artıq ringlə vidalaşdı. Buna qədər isə həm Avropa çempionatında, həm də Dünya Kuboku turnirində 1994-cü ildə budur. Rövşən Hüseynov ekranlarınızda görürsünüz. 94-cü ildə Taylandda keçirilən Dünya Kuboku yarışlarında parlaq qələbə qazandı. O vaxt Dünya Kuboku turnirləri elə Dünya Çempionatı səviyyəsində keçirilərdi. İndi komandalar arasında keçirilən bu yarış vaxtı ilə şəxsi yarışlar kimi təşkil olunardı və bunun Dünya Çempionatından elə bir fərqi olmazdı. Yalnız adında fərq var idi və faktiki olaraq Rövşən Hüseynov da Azərbaycan boksu tarixində elə Dünya Çempionu kimi qəbul olunur. İkinci raundda idmançılar daha çox yaxın döyüşə meyil göstərirlər. Budur, yenə də yaxın döyüşdə qarşılıqlı zərbələr. Amma bu zərbələrin çoxu kör təbii şəkildə vurulur. Kör təbii şəkildə vurulan zərbələrdən sonra isə əks zərbəyə məruz qalmaq ehtimalı daha çoxdur. Rövşən Hüseynov da idmançıların diqqətini bu amilə cəlb edir və bildirir ki, dalaşmasınlar, boks nümayiş etdirsinlər. İndi ara sıra ringdə biz dava dalaş elementlərini də müşahidə edirik. Klinç vəziyyəti yaranır, hakim break komandası verir, mübarizə davam etdirilir. Ruslan Qasımov rəqibini küncə sıxışdırır, amma hücumlarını davam etdirə bilmədi. Yenidən klinç vəziyyəti yaranır və hakim Elşən İsmailova irad tutur rəqibinin qollarından tutaraq. Mübarizəni hücumları məhdudlaşdırdığına görə sinc vurulur, ikinci raundda başa çatdı. Siz ekranlarınızda Ruslan Qasımovu görürsünüz. Göy geyimli boksçu, Neftçi İdman Sağlamlıq Mərkəzinin yetirməsidir. 7 ildir ki boksla məşğul olur. Məşqçisi Nəriman Abidov və Elman Abdullayevdir. İndiyə kimi
60 dəfə ringə çıxıb və bunların 50-sində qələbə qazanıb. Azərbaycan çempionatında bir dəfə gümüş mükafatın sahibi olub, beynəlxalq turnirlərdə də qələbələr qazanıb. Bir sözlə, bu idmançının anketində də diqqəti cəlb edən məqamlar var və indi Ruslan Qasımov Azərbaycan çempionu adı uğrunda mübarizə aparır. Hakim görüşü dayandırır və hər iki idmançıya xəbərdarlıq edir. Hər iki idmançıya xəbərdarlıq edilir qayda pozuntusuna görə. Görüş davam etdirilir. Elşən İsmailov rəqibinin hücumları qarşısında bir qədər geriləməli olur və Ruslan Qasımov isə nə qədər səy göstərsə də ona çata bilmədi. Döyüş davam etdirilir. Yenidən Ruslan Qasımov hücum üslubunda döyüşü aparmağa səy göstərir. Elşən İsmailov isə bir qədər müdafiəyə diqqəti artırıb. Yenidən Qasımov hücumdadır. Bəli, siz də reportaj zamanı bir elanı yəqin ki gördünüz. Bugün Azərbaycan televiziyasının proqramında daha bir idman reportajı olacaq. Bu günlər Bakıda futzal üzrə beynəlxalq turnir keçirilir. Azərbaycan milli komandası eləcə də Bakının seçmə komandası Gürcüstan və Qazaxıstan futzalçıları turnirdə iştirak edirlər. Qalib bugün müəyyənləşməlidir. Azərbaycan və Qazaxıstan futzalçıları arasında həllici görüş keçiriləcək. Həmin görüşdən canlı yayımla reportajı da saat 18:15 dəqiqədən Azərbaycan televiziyasında izləyə bilərsiniz. Mövsümün əvvəlində idman həvəskarları diqqət yetirirlər. Yəqin ki, paytaxtımızda artıq idman qurğularında böyük canlanma yaranıb. Beynəlxalq turnirlər, milli çempionatlar, respublika turnirləri bir-birlərini əvəz edir. Yanvar ayının sonuna qədər daha bir neçə İdman növ üzrə milli çempionat keçiriləcək. Azərbaycan idmançıları olimpiya lisensiyaları uğrunda mübarizəyə başlayacaqlar və bütün bunlar Azərbaycan idmançılarının beynəlxalq turnirlərdə, eləcə də respublika yarışlarında çıxışları barədə Azərbaycan televiziyasında hazırlanan proqramlarda məlumat ala bilərsiniz. Eləcə də canlı yayımla verilən reportajlarda da təbii ki, ilk növbədə məlumat verilir və bütün bu yarışlar 2008-ci ilin idman mövsümünün çox maraqlı keçəcəyini göstərir. 2008-ci il olimpiya mövsümü, təbii ki, bizim hamımız ümidlərimizi ilk növbədə olimpiya oyunlarına bağlayacaq. Artıq 22 atletimiz Pekin olimpiadasına lisensiya qazanıb, bunların arasında bir boksçu da var, Sabir Məmmədov. Lakin mütəxəssislərin rəyinə görə bu çox azdır. Ötən olimpiadada milli komandamızın heyətində 9 boksçu Afina ringində çıxış etmişdi. Doğrudur, indi 9 olmasa da hər halda ən azı 5-6 boksçumuzun Pekin olimpiya oyunlarında iştirak edəcəyinə ümid bəslənilir. Amma bu ümidləri doğrultmaq lazımdır. Və Pekin olimpiadasına yol obrazlı şəkildə deyə bilərik ki, texniki universitetin idman sarayında qurulan bu ringdən başlanır. Bu ringdə
öz hüquqlarını təsdiq edən boksçular milli komandanın heyətində olimpiya lisenziyaları uğrunda da mübarizə aparacaqlar. Ümid edir ki, final döyüşlərinin iştirakçıları arasında kim bilir, bəlkə də biz olimpiya oyunlarının iştirakçılarını görəcəyik. Hər iki idmançıya yenidən xəbərdarlıq edilir. Ümumiyyətlə, çox kör təbii bir şəkildə döyüşdüyünə görə, qaydaları pozduğuna görə, ümumiyyətlə, bir qədər klasik boks üslubundan çox-çox kənara çıxıb, hər iki idmançı, həm Elkən İsmayılov, həm də Ruslan Qasımov qalib gəlmək arzusu çox böyükdür, amma təbii ki, boksun estetikasını da unutmaq lazım deyil. Qətiyyətlə demək olar ki, bu boksçuların nümayiş etdirdiyi boks tamaşaçılara, məşqçilərə çətin ki, zövq versin. Sona yaxınlaşır və bu da idmançıları bir qədər fəal olmağa vadar edir. Fəal ehtiyatını artırmaq lazımdır. Buna görə də həm Elkən İsmayılov, həm də Ruslan Qasımov artıq heç nəyin fərqinə varmadan müdafiəni bütünlüklə unudaraq zərbələr endirməyə çalışırlar. Sinc vurulur və bu raund da başa çatdı. Beləliklə, 57 kilogram çəki dərəcəsində final görüşü də başa çatdı. İndi hakimlər xalları hesablayırlar. Elkən İsmayılov yaxud Ruslan Qasımov. Siz 4-cü raunddan fraqmentlərin təkrarını görürsünüz və sözün düzü bu görüşdə hansı idmançının qalib gəldiyini ehtimal etmək də çox çətindir. Doğrudur, Elkən İsmayılov da təcrübəli boksçudur, dünya və Avropa birinciliklərinin mükafatçısıdır. Amma onun rəqibi Ruslan Qasımov da yaxşı təsir bağışladı və indi münsiflər heyəti də hakimlərin rəyi ilə tanış olur. Budur protokollar, yarışın baş hakimi, beynəlxalq dərəcəli hakim Niftalı Quliyevə təqdim olunur və qalib elan olunmalıdır. Elkən İsmayılov bu görüşün qalibi elan olunur.